Mənim səs gəlmir ona görə. Deməli, həmin reskriptə görə uşaq var. Axı, kəndlilərə mülkədar tabelisi adı verildi. Mülkədar tabelisi, yəni o deməkdir ki, kəndlilərin bəylərdən asılılığı rəsmiləşdirilirdi. Amma ağda bunun tərsini deyir bizə ki, yox, rəsmiləşdirilmirdi, bu təxirə salınırdı. A getdi, səhvdir. B-də deyir ki, bəy və ağalar kəndlilər üzərində hakimiyyətdən məhrum edildilər. Bu da düzgün deyil. Çünki bəy və ağalara kəndlilər üzərində polis hüququ verilirdi. Deməli, o ağalıq deməkdir də. O necə məhrum edildi ola bilər ki? C-də deyir ki, bəy və ağaların torpaqları irsi mülkiyyət kimi təsdiqləndi. Bu düzdür. Orada bir cümlə var, yazır ki, deməli, mülkü xalisəti, torpaqları bəy və ağaların irsi mülkiyyətinə verilirdi. Deməli, bu nə deməkdir? O deməkdir ki, həmin torpaqlar bəy və ağaların irsi mülkiyyəti kimi təsdiqlənirdi. Burada 75-ci testdə cavab C-dir. Əgər D-də kimsə burada D-ni qarışdırıbdırsa, D-də deyir ki, kəndlilərin müxtəlif qruplara bölünməsi saxlanılırdı. Xeyr. Rəncbər, rəyyət, elas müxtəlif qruplar idi da. Həmin qruplar ləğv olunurdu. Kəndlilərə bir dənə ad verilirdi. Mülkədarın tabelisi. Ona görə D variantı da deyil. Sonra 76 dediniz. 6, bəli. Aha, 76. Uyğunluq gözlənilmişdir. İrəvan quberniyas nə vaxt yaranıb? Gəlin sizdən soruşun bunu. 49 müəllim. Aha, 49. Deməli, o İrəvan quberniyası 59 cavabı səhvdir. Deyir ki, komendant idarə üsulu 1840-da ləğv olunub. Bax, düz olan da budur da. 30-cu illərdəki üsyanlara görə komendant idarə üsulu ləğv olundu 1840-cı ildə. Nəticə olaraq gəldi bu komendant idarə üsulu ləğv olunur. Cavab B-dir. Bəs mənim D variantı nə vaxt olub? D variantındakı. Variantına baxım. Yeni inzibati ərazi bölgüsü bu 1841. Elə 40-dakı bölgüdür də inzibati ərazi bölgüsü. Qafqazda, deməli Cənubi Qafqazda Gürcüstan İmeretiya quberniyası və Xəzər vilayəti yaradılır. Xəzər bəli. İnzibati bölgü, yeni inzibati bölgüydü və qərar 40-da verilib. Axı 21-də deyildi, ona görə D variantı ola bilmir. 78 nədir? 7-ni kimsə deyirdi. Baxın 7-yə. Sonra 78 var. Əgər 7 yoxdursa, onda bir də vaxt itirməyək. Keçək başqasına. Mənim nömrəm 78 var. Onda keçirəm 78-ə. Mən səsim gəlmir. Aynur gəlir, amma çox belə elə bil ki, quyunun dibindən gəlir, qırıq-qırıq gəlir, yəni çox zəif gəlir. Mənim 77 var. Aha, tamam. İndi gəldi. Bax, ucadan danışanda gəlir qəşəncə səsiniz. Ucadan danışanda. Uyğunluq gözlənilmişdir. 1830-cu ildə Azərbaycana köçürüldü. İlk alman dəstələri. Uşaqlar, ilk alman dəstələri nə vaxt köçürüldü? 1818. Aha, 18. Bu 30-cu ildən heç bir əlaqəsi yoxdur. Ümumiyyətlə, 30-cu ildə Azərbaycana köçürülənlər kimləri idi? Ruslar. Ruslar. Ərəbətçi bidətçi. Ay, sağ olun. Tərqətçi bidətçilər. Deməli, A variantı ola bilməz. Deyir, 14-cü ildə Qafqaz canişinliyi yaranıb. Bu doğrudan belədir, yoxsa Qafqaz canişinliyi başqa bir vaxt yaranıb? 44-də. Bəli, Qarabağ xanlığı deyir 1922-də ləğv olunub. Əslində nə vaxt ləğv olunub? Həftdir. 1829-da. Yox. 20-də. 1822-ci ildə uşaqlar. Hə, 22-də. 19-da Şəki, 20 Şamaxı, 22 Qarabağ. Qarabağ 26 hansıydı? 27 Lənkəran. Ay, sağ olun, Lənkəran xanlığı. Deməli, C variantı da getdi. 49-da yaranan quberniya Aynur İrəvan quberniyasıdır. 68-də yaranan quberniya isə hansıydı? Dərbənd. Yox, Dərbənd niyə ki? Bakıdır, Bakı. Yenisavetpol quberniyası. Uşaqlar, yaxşı, gəlin onda o hissəni yadımıza salaq. Deməli, yadımıza salaq ki, burada yenə deyəsən səslər. Bəli. Mənim səsim az gəlir. Oldu, yo, gəlir, səsini eşidirəm. Gəlin o quberniyaları bir dənə yada salaq, görəm qarışdırırsınız. Tiflis, Kutaisi, Dərbənd, Şamaxı quberniyaları. Nə vaxt yaranmış? 44. Aha, 46-cı ildə. Sevinc, axır mikrofon açıldı deyəsən, eləmi? Çox şad oldum. Aha, 46-cı ildə. Bəs yaxşı, Şamaxı quberniyası 46-da yaranıbsa, bə nə vaxt ləğv olunubdur?
56. 59. 59. Bəli, 59-dur çünki zəlzələyə görə. Yaxşı. Bəs Şamaxı quberniyası ləğv olunubsa, onun ərazilərini hara aid edirlər? Yerinə yeni inzibati bölgə yaranır mı? Bakı quberniyası. Yezavetpol yaranırdı, yoxsa? Yox, duran. Yezavetpol deyil. 1859-da Şamaxı ləğv olunub, yerində Bakı quberniyası yaranır. Bəs yaxşı, 46-da yaranan Dərbənd quberniyası özü nə vaxt ləğv olunubdur? 49-da. 68-də. 60-da, 60, 1860-dadır uşaqlar. Dərbənd quberniyasının ləğvi 60-dadır. Ləğv olunur, bütün əraziləri Bakıya aid olunur. Qaldı ki, bayaqdan ki, o 68-68 deyirsiniz, görünür o sizin yadınızdan ki... Gəncə. Bəli, Gəncə, Yezavetpol quberniyasıydı. Yəni, Azərbaycanda gec yaranan quberniyalardan biriydi. 1860 neçə oldu? 8. 68. 78 nömrəni testə gedək mi? Gedəkmə. Baxaq mənim bəli. Burada kimin səhvi idi deyəsən səhv eləmişsə. Deyir ki, 19-cu əsrin birinci yarısında Şimali Azərbaycan və 19-cu əsrin ikinci yarısında Şimali Qafqaz xalqlarının tarixindəki oxşarlıq. Uşaqlar, bu kimin səhvidir bu? Mənim müəllim. Mənim də səhvidir müəllim. Aha, çox uzun səhvidir. Burada bu niyə burada nəyi qarışdırmısınız ki? Əgər mən bir sual versəm var. Deyirəm, buyur. Yəni, bu Şimali Qafqaz xalqları deyəndə kimi nəzərə tutur? Şimali Qafqaz xalqları deyəndə Keçenlər, İnguşlar, bu dağlı xalqları nəzərdə tutulur. Dağlı xalqlar, bəli. Amma ki, deməli burada, burada, baxın, məsələn A variantının hansınızsa yazmışsınızsa, deyək kəndlilərin feodal asılılığının, ay, ay, ay. Kəndlilərin feodal asılılığının ləğvi. Kəndlilərin feodal asılılığı ləğvi Şimali Azərbaycanda nə vaxtdır? 1870. Mənim təhsilçi nə vaxt ləğv olunurdu bəs? 60. Uşaqlar, qulaq asın. Axı, Azərbaycanda təhkimçilik münasibətləri yox idi. Azərbaycanda feodal asılı münasibətləri idi. Buna da 1870-ci ildə son qoyulmuşdu. Testə də bizə deyir ki, Azərbaycanın 19-cu əsrin birinci yarısına aiddir. 1870 bəyən birinci yarısıdır. Evet. Ona görə biz biri götürə bilmərik axı. B-də deyir ki, xanlıqların bərpası. Xanlıqlar bir dəfə ləğv olundu 19-cu əsrin birinci yarısında, ondan sonra da heç vaxt bərpa olunmuyor. Olunmadı. Belə şey oxumamışıq. C-də deyir ki, Osmanlı və Rusiya tərəfindən ərazilərin bölünməsi. Bu, o birinci yarısına aiddir, amma Şimali Qafqaz xalqına aid deyil. Bəli, bu Şimali Azərbaycana aiddir, Şimali Qafqaz xalqlarının tarixinə aid deyil. D-də deyir ki, Qafqaz canişinliyinin ləğvi. Və bu o mənim ikinci yarısıdır. Bu Qafqaz canişinliyinin ləğvi, bəli, 1844-də yaranan nə vaxt ləğv olunub? 60 neçədə isə yoxsa? Yox. 60 neçədə isə bəli. Yox, 60 neçə niyə? 1883-dədir Qafqaz canişinliyinin ləğvi. Ha, bəli. 1883. Ona görə də D variantı deyil. Cavab Y variantıdır. Rusiyanın müstəmləkəsinə çevrilməsi. Deməli, Türkmənçayla bir. Bəli, Türkmənçay sülhündən. Şimali Qafqazda uşaqlar, ümumi tarixdə bu Şeyx Şamilin mübarizəsindən sonra 1864-cü ildə Rusiyanın müstəmləkəsinə çevrilir. Hə, bəli. Üsyandan sonra da? Şeyx Şamilin, bəli, azadlıq hərəkatından sonra. Davam edək mi? Sonra 80-də var mənim. 79-80. 46-cı ilin inzibati ərazi bölgüsü. Bu 79-a Mehriban gilin səhvidir deyəsə. Mehriban, nə yazmışsınız 79-a? Kimin səhvidir? Mənim. Gürcü Mertidə. Bura səhvi olan şagird. Bura nə yazmışsınız 79-a? Mən A yazmışım. A yazmışam. Cavab elə A-dır da, Sevinci. Bəlkə A-dır. D yazmışsan. Yazıqlıq quberniyası bilir mi nə vaxt yaranıb? Bayaq dedik. Bəli, bəli, 68-də. 1868, bəli. Ona görə cavabımız A variantıdır. Xəzər vilayətinin ləğv olması. Bir də sualım var. Xəzər vilayəti bəs nə vaxt yaranmışdır ki, uşaq var? 40-cı ildə. 40-da, bəli. 1800? 40-da. Bəli, 40-cı ildə, 40-cı ildə, bəli. Deməli,
axı biz 1840-cı il 10 aprel qanunu ilə keçmədik ki, yəni Qafqaz Gürcüstan İmeriyyətiyə quberniyasına və Xəzər vilayətinə bölünür. 80-ci il üçün də 80 nömrəli testdə. Mən yazdım, mən də səhv almışam mən. Nə yazmışam? Mən B yazmışam. Ne olur da məlim? Dərbənd quberniyasının ləğvi, balaqlarım qeyd elədik. Nə vaxt idi Dərbəndin ləğvi? Görüm kimdir? Mənim A olur. 60-60. Bəli, Mehriban, düzdür. 59-da ləğv olunan uşaqlar bu Şamaxı idi dedik. Şamaxı idi bən. Cavabımız olacaq nə? A variantı, bəli. A variantı. İzləyə bildiniz testi orada. Aha. Bizdə test yox. Bəs hardan baxırsınız Mehriban? Mən bəxalları qulasıram. Yaxşı, o zaman səhvlərinizi deyin, mən oxuyuram buradan. 84. 81. 81. 81. 81-ci sual. Uşaqlar, bu 81-i eşidirsiniz səsi? Bəli. Deməli, uşaqlar, 81-ci sualımız əslində həm də qəbul sualımızdır, demək olar ki, keçən ilin. Deyir ki, komendant idarə üsulu dövründə müsəlman əyaliyyətləri rəisliyinə tabi deyildi. Mən indi bu xəritəni burada ekrana gətirəcəm. Xəritəni görürük hamı. Bəli. Aha. Mən biri başında. Müsəlman əyalətləri rəisliyinə aid olan əraziləri bir dənə sayın. Hansı əraziləri idi? Eşitmirəm. Lənkəran, Dərbənd. Şirvan, Lənkəran. Qarışdırırsınız. Mənim Şirvan, Şəki. Qarabağ, Şəki, Şirvan, Lənkəran. Aha, bəli. Qarabağ, Şəki, Şirvan, Lənkəran. Bəli. Lənkəran. Bir də var idi hərbi dairə rəisliyi. Hərbi dairə rəisliyini haralar? Gəncə. Duran qarışdırırsan. Bir dənə tapılma əmur. Bəli, Bakı, Quba. Bu da mərkəzi yerləşirdi. Harada? Dərbənddə yerləşirdi. İndi xəritədə də deyir ki, müsəlman əyalətləri rəisliyinə aha. Deməli, müsəlman əyalətləri rəisliyinə aid olmayan ərazi. Deməli, o hansıdır xəritədə? Bakı. Bakı. Neçədə verilib Bakı? Birdə. Yoxsa neçədə? Dörddə, bəli. Dörddə, bəli. Qaldı ki, dərslikdə də həmin hissə. Görürəm ki, burada bəzi... 22-ci səhifədə mən tapmışam. Ay, sağ ol. Bəli, 22-ci səhifədədir. Oradan bir də onu təkrarlayarsınız 11-ci sinif. Səhifə 22 Azərbaycan tarixi. Bəli. Oldu uşaqlar? Bəli, bəli. Yaxşı. Davam edirik. Neçə nömrəli sual? 84. Bir dəqiqə dələmi görürüm. 84, eləmi? Bəli, bəli. 19-cu əsrin 40-cı illər tarixinə aiddir. 19-cu əsrin 40-cı illər tarixinə aiddir. Bəli, 1800-lər. Gəlin, bəli, A variantı dediniz artıq. İlini də qeyd edə bilərsiniz neçənci ildə idi? 1843. Esti yox da. 43 düzdür. Mən hansı sola baxırıq biz? 84-də. 84 nömrəli suala baxırıq. O da Alim Səlman Silkinin yaranması nə vaxt idi? 43. 1843. 43, bəli. Alban Katolikoslu bunun ləğvi. 46. 36. 36 biz deyirik. 136. Ticarət tarifi. 21. Bəli. İlk Alman koloniyalarının yaradılması. 1818. Aha, bəli. 17-18. Natural vergidən pul vergisinə keçirilməsə. 47. Natural vergidən pul vergisinə keçirilməsi haqqında fərman verilməsi isə uşaqlar 1852-ci ildədir. Yox, 70 deyil. 1852-ci. Mən bizim kitabda var la o. Bu əslində köhnə kitablarda qeyd olunur. Ola bilsin ki, ona görə sizə tanış gəlməyib. Yox, tanış gəlməyib. Məsələn, tapmamışam nə qədər axtar. Amma məsələn, siz Alman koloniyalarını yazanlar var mı? Katolikosluğu yazanlar, bu olur ki, o bu səhv. Çünki kitablarımızda bunu açıq aydın verirlər. Nəsə problem var səhvdə? Xeyr, mən. Eyla, nə qədər fırlandın? Mən başım fırlandı burada.
Yaxşı, davam edirik. Neçən? 92. 88. 88-89. Aha. Şimali Azərbaycanda 19-cu əsrin 40-cı illərində həyata keçirilən inzibati bölgələrə aid deyil. Aid deyil. Yaxşı. Mən müəllimiyə olmur. Ey olur. 88 nömrəli test kimin səhv idi burada? A variantı olur da müəllim. A variantı olur. Mən bir şey deyildi. Aid deyildi. Məli bir şey baxıb. Şey yaxşı. Bir-bir onda hamısını. Hamısı. Gəlin bir-bir hamısının illərini deyək. Yazlavepol qəzasının Tiflis quberniyasına verilməsi. Yəni? 68. 68. 48. 68 deyilməsi. Ola, proqramımızda balaca bir problem ola bilər. Amma siz çıxmayın proqramdan. Yaxşı uşaqlar. Ola bilsin ki, bir anda dayansın proqram. Amma sonra yenə geri yükləmə gələcək. Bir dəqiqə sonra dayanır. Hə, sonra özü geri qayıtacaq, qaytaracaq. İndi ola bilsin, birdən geçsin. Yaxşı. Bu Yezavetov qəzasının Tiflis quberniyasına aid olması uşaqlar. Tiflis quberniyasına bax yaranmışdır. 46. Bəli, deməli A deyil. Xəzər vilayətinin ləğvi də həmçinin nə vaq idi? 1846-cı. Yox, Xəzər vilayəti niyə 44-dür? 46-dır da burada. Mən 46 demişdim. Sonra Şamaxı quberniyasının ləğvini bayaqlarım qeyd elədi. 1859. 59. Deməli, aid olmayanda 40-cı illərə elə budur, C variantı. Davam eləyirik sonra. 89. Deməli, 46-cı reskriptinə aid deyil. 46-cı reskriptinə aid deyil. Burada deyir ki, əvvəllər rəyyət, rəncbər, nökər adlanan sahibkar kəndliləri feodal asılılığından azad edir. Sərtdir, çünki feodal asılılığından azad edilmə haqqında qərar nə vaxt verilmişdir? 70-də. Bəli, deməli, ola bilməz orada A variantı. B-də deyir ki, Çar Rusiyasının zadəgən mülkədarları kimi Azərbaycan feodalları da öz torpaqlarından istifadə etmək, satmaq, bağışlamaq, irsən vermək hüququ alırdılar. Niyə ki, bu düzgün cümlədir. Testdə səhv lazımdır bizə, amma... Ay, səhv lazımdır. Bəli. Səhv ardaydı indi oxuduğumuz hissədə. A-da. A-da, A-da. Bəli, çünki necə qeyd elədik? Feodal asılılığından azad olunma haqqında qərar nə vaq idi? 70-də idi mən, 1870-də. Bəli, 1870-ci ildə idi, doğrudur. Bir saniyə mən bu... Bir saniyə. Zariyyat axın. Sönmə üzərədir. Aha. Davam eləyirik. Bəli. Deməli, növbəti hansı testə baxırıq? 95. Növbəti. Məndə 106-da var. 95, müəllim. 95. Şimali Azərbaycanda 40-cı illərin islahatlarına aid deyil. Yenə belə bir sualdır. 40-cı illərin islahatlarına aid deyil. A variantı Bakı qəzasının Xəzər vilayətinin tərkibində olması. Bu aiddir. Bəli, Xəzər vilayəti nə vaxt yaranmışdır? Bir daha qeyd eləyirik. 40-da. Bəli, 1840-cı ildə. Xəzər vilayətinin ləğvini indi soruşur. 46. 46. Reskriptin verilməsi? 46. 47. 46. Reskript 46-dır. Şamaxı quberniyasının yaradılması yenə həmçinin 46. 46. Xəzər vilayətinin yaradılması? 44. Bir dəqiqə. Hə, o oldu ki. O oldu ki. Sualın başlığında... İnzibati bölgə deyir, məlum. İnzibati bölgə deyir. Yəni... Ərazi ilə bağlı olmayan qərar reskript. O da reskriptdir. Bəli, 1846-cı. Sosial yoxsa sosial nədir o? Hansı? Mənim 92 var idi. Siz ötürürsünüz. Ərazi baxımından olan islahatları soruşur Turan. 90 neçə? 96. 96 dedi.
92 deyən var idi. Hamiyə deyirdi. Bizə 96 deyirdi, bəli. Mənim 93 də var. Ay haray. (gülüyor) 92 nömrəli sualda deyir ki, 41-ci il qanunları 46-cı ilin 6 dekabr reskriptindən fərqli olaraq belə bir sual verir burada. 41-ci il qanunları 46-dan fərqli olaraq. Yaxşı, testin cavablarını oxumadan gəlin ümumi bir baxaq görək. 41-ci il qanunlarında qərar nədən ibarət idi? Bəy mülkədarların torpaqları müsadirə edilirdi. Əllərindən də bəli alınırdı da, müsadirə olunurdu. Bəli, qızlar passivsiz alınırdı. Bəli, o əllərindən alınırdı torpaqlar. Bəs 46-da qərar necə idi? Ne bağlıları? Hey, mülkiyyət, irsi mülkiyyəti təsdiq olunurdu. Axlaya bilər torpaqlar. Bəli, sadə torpaqlar. Bəli, bəy və ağaların irsi mülkiyyəti kimi təsdiq olunurdu. Demək, 41-də torpaqlar alınırdı əllərindən, 46-da geri qaytarılırdı. İndi testə baxırıq, nə olacaq cavab o zaman? Cavab B. Y. B, B. Y. Yox. Amiyyə sual cavabda niyə iştirak eləmək? 46-da verilirdi, D. B. Yox, B olmur, kimə? 41-ci il qanunlarının 46-dan fərqini soruşur. Bəli, orada Y variantı doğru cavabdır. Bəy və ağalar həm torpaqları əllərindən alınırdı, həm də kəndlərin idarəçiliyindən belə olduqda nə olurdu? Uzaqlaşdırılmış olurdu. Uzaqlaşdırılmış. Y variantıdır, bəli.